Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Bakı-Şəhəri və Abşeron rayonunda şəhid ailələri və qazilərə daha 100 mənzil təqdim edib. Mənzillərin təqdimatında iştirak edən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli bildirib ki, nazirlik bu ilin əvvəlində 200, post-müharibə dövründə isə 3200 şəhid ailəsi və müharibə qazisini mənzil və ya fərdi evlə təmin edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Vüsal Nəsirli bildirdi ki, şəhid ailələri və müharibə əlillərinin mənzilə təminatı proqramı dövlət başçısının sərəncamı ilə 5 dəfə artıb. Bu ilki planlarımız ən azı 1500 mənzil və fərdi evin bu kateqoriyadan olan vətəndaşlarımıza verilməsidir. Bugün Bakı və Sumqayıtdakı yaşayış komplekslərində növbəti 100 mənzil şəhid ailələrinə və müharibə əlillərinə verilir. Beləliklə, ilin əvvəlindən 200 mənzil, ümumilikdə isə post-müharibə dövründə 3200 mənzil və fərdi ev vətəndaşlarımızın istifadəsinə verilmiş olur. Mənzillə təmin edilən vətəndaşlar onlara göstərilən yüksək diqqət və qayğıya Novruz bayramı öncəsi yeni mənzillə təmin edildiklərinə görə Prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Bugün bizim üçün çox sevindirici bir gündür. Dövlətimiz bizə öz diqqət və qayğısını göstərir. Təmirli mənzillərlə təqdim olunmuşuq. Bunun üçün Ali Başkomandanımız İlham Əliyevə və Vitse-Prezidentimiz Mehriban xanım Əliyevaya öz dərin minnətdarlığımı bildirirəm. Sağ olsunlar, bizə üç otaqlı mənzil verirlər. Nəvələrim orada xoş günlər keçirsin. Biz də onlara görə yoldaşımla mən onlar üçün çalışıyoruq, onlarla qalıyoruz. Bugün bizim üçün iki qat sevinç gündür. Həm Novruz bayramında, həm də bugün üçün evlə tətif olundu. Və dövlətimizin hər zaman yanında və arxasındayıq. Qeyd edək ki, indiyə kimi ümumilikdə 12500-dən çox şəhid ailəsi və müharibə qazisi mənzil və ya fərdi evlə təmin edilib. Aytən Şükürova, Xəyal Şükürlü, Space Xəbər.